Salam əziz qardaşlar, əziz izləyicilər, əziz qardaşlar. Buyurun baxın, bax belə 150 baş birinci qarına xam şişəklər çıxdı satışa. Heyvanlarımızın hamısı bax belə demək olar ki, yelininin köşəsini qoyub, içində tam yelinləyənləri də var. Buyurun baxın əziz qardaşlar. Heyvanlarımız maşallah olsun, sort heyvandır. Yəni bilən bilir də nədir bu. Tam ətraflı çəkəcəm. Videoya axıra qədər baxın ki, heyvanlarımızdan tam məlumatınız olsun. Əziz qardaşlar, heyvanlarımızın cinsi tatallar, qaradolaq cinsidir. Buyurun baxın əziz qardaşlar. Heyvanlarımız sağlam heyvanlardır. Hamısı birinci qarnadır. Heyvanlarımız Beyləqan rayonunda yerləşir. Psst. Pşşt. Heyvanlarımızın sortu göz qabağındadır. Nə qədər istəsəniz heyvanlarımızın qoçu da var. Yəni artıq qoç da ala bilərsiniz. Şşt. Heyvanlarımızın hamısı satılır. Bax belə 150 baş heyvandır. Heyvanlarımızın yarısı bu tərəfdədir. Yer dar olduğuna görə bax belə yığmışıq. Yəni onlar oradan yeməyin yeyir, bunlar buradan yeməyin yeyir. Buyurun baxın əziz qardaşlar. Heyvanlarımız göz qabağındadır. Dediyim kimi heyvanlarımız sağlam heyvandır. Heyvanlarımızın hamısı birinci qarnadır. Bax belə çilastar, burna boğaz, dəvə qulaq heyvanlardır. Kim istəyirsə gəlsin, alsın, aparsın. Maşallah olsun heyvanlarımız göz qabağındadır. Da. Bilən bilir nədir bu. Sağlam heyvanlardır. Kim istəsə əlaqə saxlaya bilər. Ay maşallah. Görürsən nə var?